vaxtınız xeyir olsun. Hər vaxtınız xeyir, amma sizin yaxın yarım dəqiqə ərzində imkan var cavab verməyinizə. Buyurun, çünki adınız çəkildi o baxımdan. Səhv edirəm, birisi, and olsun Allaha, mən Hafiz Hacıyevlə heç bir zaman görüşməmişəm. İkincisi, heç bir zaman mən öpərəm, olsaydı, həyatda yaşasaydı. Bizə dəcə, təbii, Targovluda bizə dəcə. Targovluda aptekin qabağında saat 9-da. Bir dəqiqə, bir dəqiqə, atar, bir dəqiqə. Sənin o maşinliyini keçməz. Biz səhv çoxsaq görürüz. Sən gedib o prezidenti də biabr elədi. Getdin Erməniyə də getdin, göyəçil şeydir. Sənin o maşinliyini keçməz. Bu xalq da bu maşinliklərin axırına çıxacaqdır. Sənin kimi maşinliklər, sən Targovluda gəldin mənim... Targovluda, atar, sən gəldin Targovluda mənim əlimdən öptün. Aptekin yanında nə dedin? Yox da, sana sual verirəm. Sana sual verirəm, atar. Sən niyə gəyişirsən ki? Sən indi niyə gəyişirsən? Ata, atasan, patasan, sən bu milləti polislə baravar gedib küçələrdə döyənlərdən birisən. Sənə bu xalq öz cəzasını verəcəkdir. Sən elə düşünmə ki, getdin prezidentlə xaricdə bir dənə şəkil çəkdirdin, gəlib bu millətin içində polisli eləkdən. Gel kimlə məşğul, sənin kimi Azərbaycan xalqın, Azərbaycan dövləti sənin ümidinə qalmır. Ondan o dövlət başına kül olsun ki, sənin kimi bir maşinlikin ümidinə qalıqdır. Gel kimlə məşğul sən. Sən gedib o cəmaatı polislərin əlindən, mən xaric edirəm yoldaşlardan, bunun o cəmaatın əlindən tutulub polislərə təhvil verməsini göstərin. Ayıq davrın ismətin olsun, sən gəldin mənim yanıma, sən nə danışdın? Sən mənim yanıma gəldin, nə dedin? Dedin ki, mənə filan kəsindən tanış elə. Yoxsa sual verirəm, gəldin mənim yanıma, sən azadlıq prosesində, sən gəldin mənə nə dedin? Sonra mənə zəng elədin, həmin zəngi, indi mən telefonu bağlamışam, çıxardım qamı ortaya. Ayıb olsun, bəs davrın ismətinə utanmırsan, heç olmasın. Getdin erməni paşiriyanından Azərbaycanı biabr elədin. Getdin yalanla prezidentdən orada bir dənə qabağa düşdün, şəkil çəkdirdin. Gəlirsən küçələrdə gedib polislə birləşib bu xalqı aparıb qısasından tutursan. Sən yaraşmırsan ki, bilmirsən sənin keçmişin kimdən ibarətdir. Mən sənə Kərim Ovarı zətdə öyləm gedəsən, şey edəsən. Ağlın olsun, ağlın başına top elə. Mən xahiş edirəm bunu. Gəlsin, istənilən vaxtı burada bir zotaq durar. Gəlsin, istənilən vaxtı burada oturaq söhbət edirək. Ağlın ismətin olsun, get maşinin günü başqa yerdir. Gəl kimə məsul sən, gəlib bu xalqın sən dəh keçirəməzsən. Bu xalqın layiqətdə olanları var. Sən get bu polislərə yardım elə, maşinin günü başqa yerdə elə. Gələrsən, nə vaxt istəsən, gələrsən burada oturaraq söhbət edirək. Nə vaxt parayı istəyir, gələrsən söhbət edirək. Sən gedə ayrı yerdə rüşvət, başqa yerdə maşinin dələr quzuna məhsul. Sən gəlir... İcazənizlə, bir kəlmə də bu desin. Yox, gəlməz, onun mənəvatı yoxdur bu xalqa söz deməyə. O əsgər anılarını sürəndə, onun mənəvatı yoxdur. Onun mənəvatı yoxdur. O gedir orada, burada onun bunun yanında şəkil çəkir mənə. Sən getdin, prezidenti də bir abir elədin sən. Sənə ehtiyac yoxdur, prezidentin sənə ehtiyacı yoxdur. O ki yerində, hayasızın biri hayasız. Avrın ismətin olsun, mənliyin olsun sənin. Sən əsgər şəhid ailələrini getdin. Sən Belxar Bancın, Milli Bancın yanında sürdün. Sən hamısı bunlar durur. O ki yerində. Yarışınə məhsul. Sən yarışınə məhsul. Gel kimə məhsul. Sən mövzunu yayındırma. Millətin mövzusu yayılmasıdır. Mən sizi eşittim. Nə vaxt gəlmək istəyirsən, gəl oturaq. Tetatet söhbətimiz yedik. Sən kimsən axı, sən şöhşağı gəlib indi hapsacıyla gəlif şey yedik. Yarışınə məhsul yeri. Sən get o şəhid ailələrinin ahın aləsi sən qoyar. Sən xan, mən xaric edirəm onu. O maşinlik edir səsini. Mən ben savunlaşım, bir saniye. Mənimlə müsaadəmi get götür. Bir daha işlə məşğul. Yer işinə məşğul. Yer, gedəli eləmə, yer. Yer, gedəli eləmə, yer. Sənin Azərbaycan tarixində sənin yerin yoxdur. Atabəy, boş-boş danışma. Boş-boş danışma. Millətin canına pul yığacaqdır. Görün, nə vicdan, ağrın ismətiniz yoxdur. Bu haradan çıxıbdır, gəh jurnalist olur, gəh nə bilim, getdi şəkil çəkdirdi, getdi Paşinyana sual verdi, gəh ki, bizi şeylədi. Yaxşı da var,
Səsini kəs, qoy işimizlə məşğul olaq. Tamam. Biz tamam, mən təşəkkür edirəm. Ekibimizə baş olun. Yer bir işinə məşğul. Sənin kimi gədələrin Azərbaycanda yeri yoxdur. Sən ağlı bir uşaq uşağa verir. Sən ağlı bir uşaq uşağa verir. Mən sizə təşəkkür edirəm. Ama sizə bir debat təklifini təklif edirəm. Başqa yerdə özünə müştəri axtar. Şimdən